Faiq Ağayevin kondisionerini biz düzəldirik. Xəbərim var. Dedim mən lap yaxşı. Dedim ora vızıv olsa mən getməyəcəm. Bir qrup var, N Brothers. Ora rəqs müəllimi lazımdır. Çölə çıxa bilmirsən, hamı soruşur, niyə dağıldınız, nə oldu? Bu N Brothers-da oxuyub falan. Sonra bizi xalq artistimiz Brilliant xanım Dadaşova götürdü. Macarstandan bir zəng gəldi ki, bəs Disney Plus-un burada proyekti var. Bizə qafir lazımdır. Mən dedim, yəqin kimsə mənlə məzələnir. Sənə o pulu verməyəcəmsə, yəni sən baha gəlirsənsə, mən onsuz bu filmi çəkəcəm. Yəni sənsiz də, onsuz da, bunsuz da kimisə götürüb çəkəcəm. Sonra bir moment gəldi, yəni işıqçıya fəhlə kimi baxırdılar ki, atam milliyyətçi Əfqan olub, anam yarı Azərbaycanlı, yarı Belarus, anamın bir tərəfi Neftçaladandır. Salam dostlar, siz Podkast Kimi Adam layihəsini izləyirsiniz. Mənim adım Səməddir. Bugün mənim qonağım Samsor Manqaldır. Samsor, xoş gəlmisən. Çox sağ ol. Dostlar, mən qeyd etmək istəyirəm ki, bu yaxınlarda artıq ümid edirəm ki, növbəti buraxılışa olmasa ondan sonrakı buraxılışa artıq siz bizim çəkilişləri öz studiyamızda görəcəksiniz və siz də həmin studiyaya gəlib öz çəkilişlərinizi edə bilərsiniz. Bura aid podkast çəkilişləri, Reels çəkilişləri və bütün bu məsələlərin nə cür görülməsi ilə də bağlı mən sizə konsultasiya verə bilərəm. İndi keçək qonağımıza. Samsor, mən səni işıq rəssamı kimi də təqdim edə bilərəm, mən səni prodüser kimi də təqdim edə bilərəm, mən səni müğənni kimi də təqdim edə bilərəm və ümumiyyətlə bugünkü podkastın bir neçə açar sözü var. Mənə görə Əfqanistan, N Brothers, kino, işıq rəssamı və prodüser. Bugünkü buraxılışımız çox maraqlı olacaq. Mən kimsə buradan baxırsa, sona qədər izləyin. Mən yanılmıramsa bu sənin ilk müsahibəndir də, yəni bu formatda. Yox, qafir kimi müsahibə vermişdim debütdə. Debütdə, hə. Amma o bir tərəflidir də, belə müsahibə janrında məncə podkast kimi ilkdir. Yox, podkast kimi ilkdir. İndi biz daha dərinlərə enəcəyik bu gün. İlk növbədə ondan başlayaq ki, sən əslən Əfqanistandansan. Bax, o hekayəni istəyirəm. Milliyyətçi Əfqanam. Milliyyətçi Əfqansan, amma orada doğulmusan. Yox. Nə cür olub, bunu danış. Yəni mənim atam milliyyətçi Əfqan olub. Anam yarı Azərbaycanlı, yarı Belarus. Anamın bir tərəfi Neftçaladandır. Atam o vaxt gəlib burada Sovet vaxtında oxuyurdu. Anamı görüb evləniblər. Sonra biz köçdük Əfqanistana. Amma sən burada dünyaya gəlmisən. Bəli, burada dünyaya gəlmişəm. Sonra Əfqanistana, yəni Sovet hökuməti orada kommunizm vaxtı olanda, yəni ki, müharibə gedəndə 88-də onlar çıxanda biz də çıxdıq. Çünki mənim atam o vaxt kommunist idi. Gəldik bura. Sonra yenə getdik, gəldik, orada nə var idi, evin içində satdıq. Sonra tezdən gəldik bura. Orada müharibədən qaçdıq, gəldik, burada müharibə başladı. 90-lar müharibəsi. Oradan ümumiyyətlə nə yadında qalıb və neçə yaşındaydın sən orada yaşadığın müddətdə? Orada demək olar ki, 2 yaşımdan hardasa 7 yaşıma kimi, 6 yaşıma kimi belə. Yəni yadımda, yəni necə deyim, bomba səsləri, Hətta. Yəni bütün günü bomba səsləri, zəlzələ yadıma gəlir. Tez-tez orada da zəlzələ olurdu. Bəlkə o raketlərin düşməsindən dolayı. Yox, orada da yəni ki, zəlzələ olurdu. Yəni tez-tez 5 mərtəbədə qalırdıq. Tez-tez qaçırdıq aşağı. Bomba həyəcanı olanda onda da gizlənirdik falan, yəni ki. Bu Sovetlərin tikdikləri 5 mərtəbələr idi? Sovetlərin tikdiyi deyir idi. Demək olar ki, o vaxtı, yəni. Çünki mən bir bloqda gördüm ki, orada Sovet hakimiyyətinin tikdiyi binalar olub, Xruşovkalar, yəni nəsə belə bir şeylər. Mikrorayon salmışdılar, olub elə. Yəni ondan sonra necə deyim, orada belə bir şey var idi ki, yəni 5 mərtəbə falan. Yəni tikirdilər, amma tam Sovet kimi deyirdi. Yəni Sovetin də var idi, yəni Əfqanistanın öz proyektləri də var idi. Bəs həmin vaxt orada Taliban idi hakimiyyətdə, yoxsa başqa hakimiyyət idi? Yox, onda Taliban deyildi, onda yəni kommunizm idi. Kommunizm tam orada, başa düşdüm. Okey, amma Azərbaycanda sən Bakıda doğulmusan, yoxsa Neftçalada? Bakıda doğulmuşam, pasportda elə yazılıb. Amma Xıllıda doğulmuşam, Neftçalanın. Xıllı kəndində, yəni əslən demək olar ki, anam oradandır, bütün o tərəf. Yəni Neftçalda da böyümüşəm, orada da oxumuşam. Qohumlar var orada indi? Ünsiyyətdə olduğun? Dostlarım çoxdur, yəni sinif yoldaşlarım da var. Qohumlar demək olar ki, var.
Bəs Bakıda harda böyümüsən? Bakıda mən Razində böyümüşəm. Bakıxanov deyilən indi. Bakıxanovda böyümüşəm. Yəni Bizim operatorla eyni ərazidə böyümüsünüz. yəni ki, çox necə deyim, Razin çox gözəl yaşıl bir yerdir, Bakıxanov. Yəni müxtəlif yerlərdə yaşamışam şəhərdə, çünki həyat belə gətirib ki, orada burada yaşamışam. Harda da yaşamışamsa, misal üçün axşam gedirdim Məhliyə, belə deyək, Razinə gedirdim. Yəni indi isə Razində yaşamıram artıq və Razindən köçəndən sonra fikirləşdim ki, mən elə bildim ki, Razindən başqa yerdə qala bilməyəcəm. Amma belə qərara gəldim ki, yox, Bakının başqa yerləri də çox gözəldir. Bax, mən dünənləri oturdum, sən dedim bayaq kadr arxasında və Embrazers'ın köhnə kliplərinə baxdım və xatırladım ki, mən bu klipləri ilk dəfə nə vaxt görmüşdüm. Yadıma gəldi ki, mən məktəbdə oxuyurdum, baxırdım. O vaxtda biz bir müddət Rusiyada yaşamışdıq və Ivanski International falan o tip qruplar dəbdə idi 2000-lərin əvvəlləri. Hə. Və düşündüm ki, nə yaxşı ritmlə, görünüşlə də bizdə də var belə qruplar və musiqilər də şəndir, belə sevgi doludur, əyləncəli oxuyurlar. Cavan uşaqlardır. Mənə ləzzət edirdi və sözlərini də demək olar ki, əzbərləmişdim mahnıların. Çalışırdım birinci səni tapım ki, bu hansıdır bunlardan Samsur. Sonra baxdım, Samsur nə qədər dəyişmisən sən. Orada fikirləşdim ki, illər həqiqətən insanı nə qədər dəyişə bilir də. Çünki oradakı Samsurun o gözlərindəki o gənc adamın gözlərində olan işıq, parıltı, o əylənmə eşqi və indiki Samsur ki, sən ona baxanda görsən ki, bir təcrübə, həyat təcrübəsi görürsən onun gözündə. Mən istəyirəm ki, sən bu hekayəni danışasan, ümumiyyətlə bu Embrazers qrupuna sən nə cür gedib düşdün? Çünki sən mənə bir dəfə demişdin ki, məktəbdə elə də oxumaqla aran yox idi, yəni təhsil mənasında oxumaqla aran yox idi. Bəs musiqiyə nə cür başladın? Yaradıcılığa həmişə meylli olmuşam. Məktəb vaxtlarında KVN, Şən və Hazır Cavablar klubunda olmuşam. Sonra kameramız var idi, həmişə kino çəkərdik. Yəni mən həm operator, həm rejissor idim. Yəni belə temalara həmişə yaxın olmuşam. İnstituta daxil oldum İnşaat Mühəndislər Universitetinə. Orada yəni birinci kursda yenə də KVN tapdım. KVN başladım oynamağa orada. Sonra kapitan komanda oldum. İxtisasın nə idi? İnjinierna ekonomika. Mühəndis iqtisadiyyatı. Bəli. Yəni üzr istəyirəm, rus sözlərindən, ingilis sözlərindən istifadə edəcəm. Yəni ki, təhsilim rusca olub. Yəni orada oxudum. Birinci kurs, universitet, KVN, kapitan, yəni necə deyim, böyük atvetственность. Böyük məsuliyyət. Böyük məsuliyyət. Bu hansı illər idi? Bu 2000-2001. Çox qəşəng belə o yanış var idi bizdə o illərdə. Yəni KVN onda bizdə çox yəni necə dəbdə idi. Dəbdə idi. İnstitutlar arası əsasən də. Sonra elə oldu ki, mən Pulluda oxuyurdum. Yəni pulum olmadı verməyə. Neçənci kurs idi bu? Bu ikinci kursa keçdim artıq. Mənə dedilər ki, pul gətir. Mən dedim ki, mən bütün günü aktiv zalda keçirdirəm. Nə bilim, KVN-lə məşğulam. O vaxt elə bir dəb var idi ki, yəni oxumaq falan belə bir şey idi ki, yəni necə deyim sənə? Hamı istirdi oxusun. Yox, oxusun nə mənada? Yəni ki, kim oxuyurdusa oxuyub, yəni heç nəyə baxmırdı. Biz isə o vaxt belə bir üzr istəyirəm. Burada biz oxumaq deyəndə ifaçılığı deyirsən, yox, ifaçılığı demirəm, təhsili deyirəm. Təhsil. Təhsildə yəni ki, hamıda belə fikir var idi ki, kimsə elə belə instituta qəbul olurdu ki, filan kəsin oğlu girdi, qoy mənim də oğlum girsin ya falan. Oxumağa o qədər meylli deyildilər ki, amma yəni o da düzgün şey necə deyim, hər şey insanın özündən asılıdır. Yəni insan bunu oxumalıdır. Yəni o fikirlə biraz şey elədim, dedim, əşi, pulum yoxdur, istəmirlər, mən də oxumayacağam. Yəni institutdan çıxdım, bir neçə ay demək olar ki, işsiz falan otururdum, gecələr kitab oxuyurdum. Yəni misal üçün özümə vaxt tapdım ki, axırki vaxt ayırdım ki, yəni adi vaxtda institutda ya məktəbdə belə oturum kitab oxuyum, yox. Bu dəfə başladım oxumağa. Mayneridin hekayələrini oxuyurdum və kompüter salonlarında təzə onda kompüter salonları, PlayStation falan orada otururduq. Bir gün bizdə qrupda Famil var, onun qardaşı Fazil gəldi, içəri girdi ki, Samsur salam necəsən? Dedim, çox sağ ol. Dedi, bəs bir qrup var, Embrazers, ora rəqs müəllimi lazımdır. Mən də yəni rəqs eləməyə bacarıram.
Hardan öyrənmiş? Yəni o sadəcə, yəni prosta bilirdilər ki, Samsur qəşəng rəqs eləyə bilir. Məktəb vaxtı falan, yəni Razində balaca bir yer idi. Rəqs eləyən uşaqlar çox idi o vaxt. Yəni mənə də prosta indi Fazil hardansa bilmişdi ki, mən rəqs eləyə bilirəm. Yəni hətta rəqs qruplarında da olmuşam. Fazil məni çağırdı ki, bəs belə xoreoqraf lazımdır. Mən dedim, mən işsizəm, problem yoxdur. Gəldim, nəsə gördüm ki, 3 nəfər ikisini tanıyıram. Razin uşaqlarıdır. Famil Azad, Veliyev Azad, Hüseynov Famil. O birisi Samir Ahmedov. 4-cü oğlan yadımda deyir, adı nə idi? 4-cü oğlan yox idi. Mən bunlar üçün rəqsi qoydum, məşq elədilər falan. 4-cünün yerinə hələ bir ki, mən bunlarla məşq eləyirdim. Şimdi konsertin vaxtı gəldi, bu oğlan gəlib çıxmayıb. Tapa bilmir Namik bunu. Namik Qafarov, Namik qardaş, bizim bədii rəhbərimiz. Bu oğlanı tapa bilmədi nəsə. Mən dedi ki, bir konsertdir, yola verə bilərsən, üzvüz biraz oxşayır. Paltarımız da paşti eynidir. O şimdi çıxdım oğlanın yerinə, fonogramma idi. Namik gördü mən, dedi, mən istəmirəm oğlanı, sən olacaqsan. Sonra oğlanı mən tapdım, oturdum ona danışdım ki, yəni mən sənin yerivə gəlməmişəm, falan eləməmişəm, qayıt gəl. O da deyir, yox, mən artıq əskəriyə gedəcəm, falan. O şimdi belə mən düşdüm Embrazers'a. Okay, mən də elə dünən baxanda kliplərə təkrar düşünürdüm ki, Samsur nə yaxşı oynayır, görsən bunların xoreoqrafı kim olub? Səndir və sən onlara öyrətmisən. Yox, mən artıq xoreoqraf olandan sonra bizə başqa bir xoreoqraf gəldi. Yəni o vaxtı bizim bu Azadın qohumu, xalasoğlu Emil Melikov. O gəldi bizə xoreoqraf. Yəni artıq tam başqa cür, yəni biraz professional yanaşmağa başladıq. Onda biz təzə başlayanda, yəni biz elə fikirləşmirdik ki, biz nə vaxtsa yəni belə qalxıb partladacaq falan eləyəcəyik. Yəni Azərbaycanda o müxtəlif qruplar var idi. Ən belə W3 yox, onlar bizimlə demək olar ki, eyni çıxdı ya bizdən sonra çıxdı. Çox gec yox, yəni amma o vaxt bir qrup var idi, Crazy Azərbaycanda. Yəni çox adam bəlkə onlar super rəqs edirdilər. Yəni onlar Azərbaycanın demək olar Backstreet Boys idi. Oğlanlar idi onlar. Və onlar Bakıdan çıxıb gedəndən sonra onlar getdilər Moskvada Fabrika Zvyostda rəqqas kimi. Çünki onlar əvvəl rəqqas olublar, sonra başlayıblar oxumağa. Onlar gedəndən sonra biz sevindik ki, yəni bunlar getdi, yəni bizə bazar boşdu. Başladıq elə. Bəs Samsur, sən oxuyurdun ümumiyyətlə, yəni səsi ifadə edirdin? Səsə gələk. Yəni ki, mənim belə səsim yox idi. Yəni necə deyim? Solo çıxım, ifa eləyim, belə bir şey yox idi. Falan. Yəni mən KVN-də oxuyurduq. KVN-də yığılıb 10 nəfər oxuyurduq. Heç kim eşitmirdi. Yəni unison. İtirdi də arada. Yəni ki, bizdə belə, yəni mənim də gücümə, yəni çox güc vermirdilər, səsimə güc vermirdilər ki, sən bizdə bu 3 nəfər oxuyur, sən nə bilim rap momentləri olanda falan ora-bura. Belə sonra yavaş-yavaş başladıq müəllim yanına getməyə ora-bura, biraz səsim üzərində işlədim. Əsas sluh var, yəni odur. Duyum. Mən bilsin nəyə gülürəm. Bax, o illərin, ümumiyyətlə 2000-lərin əvvəlin, indi mənim yeniyetməli illərimə düşüb deyə onu xatırlayıram və eşitdiklərimdən də ondan öncə də alıb 70-ci illərə adətən məsələn Eldar Mansurov deyir ki, qızıl dövr olub da, Bakının qızıl dövrü olub və s. O illərin bir gözəlliyi ondadır ki, bax bu tip forma da çox gözəl işlər ortaya gəlirdi də. Embrazers'ın çoxlu mənim gördüyüm qədər və xatırladığım qədər çoxlu pərəstişkarları var idi və o illərdə bu məsələlərə getməyə insanlar üçün okey idi. Yəni rahat deyək ki, 3 nəfər oxuyur, sən 4-cü, səsin qarışır. İndi sanki o şeylər olmur deyə, sanki hər şey hesablanma ilə, ölçülməklə, biçilməklə olur deyə, sanki o təbiilik indi əldə olunmur. Mənə elə gəlir yəndə və Azərbaycanda gördüyüm budur. Çünki xaricdə eşidirəm, ABŞ-da falan bilirsən kimsə oturur, nətərsə musiqini yazdı. Bilmirəm, bəlkə o da hekayə də uydururlar ya reallıqda, amma o təbiilik məncə gətirir, o effekti verir ki, həmən o tip qruplar həm təbii görünürlər, həm də onların böyük pərəstişkar ordusu olur. Sən nə düşünürsən bundan bağlı? Mən yəni necə deyim, belə fikirləşirəm ki, misal üçün o vaxt üçün internet olmadığı halda falan, yəni qəzet, jurnal belə yerlərdə, televizorda misal üçün görürdün. Onun üçün normal idi. Yəni informasiya az idi. Sən çox şey bu insan haqqında bilmirdin. Yəni biz özümüz də kimisə pərəstişkar edəndə o adamın nə bilim hər şeyini tapırdıq, vururduq. Jurnallar falan. Yəni informasiya az idi, oxuyurdun. İndi internet dövrü deyə, yəni hər şey adiləşib,
informasiya çoxdur deyə. Ona görə sən biraz buna başqa cür yanaşırsan. Yəni həm də ki boys brand, yəni ki qruplar o vaxt dəbdə idi. Hə. Sonra qruplar başladı azalmağa, çünki qrup saxlamaq, qrupun içində yaşamaq, yəni bu böyük bir problemdir. Yəni məsuliyyətdir də 4 fərqli xasiyyətdə insan. Bəli, yəni ki, hə, yəni kimsə nə vaxtsa məsəl üçün solo oxumaq istəyib gəlib qrupa düşüb, amma o solo arzusundadır və çıxır sonra solo olur, qrup dəyişilir, futbol klubuna çevrilir, yəni onu satırsan, bunu alırsan falan. Ona görə o çətindir. İndi də yəni bu dəb deyil deyə, ona görə necə deyim, baxırsan ki var, məsəl üçün Koreyada bir qrup var. İndiyənə kimi. İdol qruplar orada daha çoxdur. Onlar hətta nə bilim əskəriyə də getdilər, qayıtdılar, yenidən birləşdilər. Demək istəyirəm ki, var. Yəni o Koreya üçün okeydir. Başqa ölkələrdə də var, amma o həmən dəb yoxdur. Yəni Backstreet Boys'un vaxtları, NSYNC-in vaxtları. Yəni belə qruplar indi yəni tələbat yoxdur da yəqin. Tələbat da yoxdur. Yəni ki, hə, yəni sən indi tək oxuyub, yəni o qrupda elədiyin şeyi, yəni tək də eləmək olar. Həm texniki baxımdan bunu eləmək daha rahatdır. Həm də çox qazanacaqsan, yəni 5 nəfərin arasında o pulu bölməyəcəksən. Başa düşdüm. Bu arada toylara tez-tez çağırırdılar sizi, yoxsa necə? Daha çox harda çıxış edirdiniz? Restoranlarda daha çox çıxış edirdik. Yəni biz özümüzü o vaxtı misal üçün biraz Qaya qrupuna oxşadırdıq. Azərbaycan stilində gedirdik. Ondan sonra gördük ki, yox, yəni Qaya başqa cür oxuyur. Məsəl üçün Şeron qrupunun çox gözəl səsi var idi. Yəni biz onlara çatmırdıq səsdə, tembrdə. Yəni bizim uşaqlar oxuyurdu yaxşı, amma bizdə tam yəni olaraq ki əyləncəli, yəni pop kulturanı biz gələk, misal üçün yarım saatlıq toyda bir dənə həngamə salaq, rəqs cəmaatı qaldıraq falan. Yəni coşduraq sərgidə. Rusların bir qrupu var idi, Nana. Biz yəni özümüzü çox onlara bənzədirdik ki, yəni şou göstərmək falan, yəni. Başa düşdüm. Yaxşı, bəs nə oldu ki, indi sən danışa biləcəyindən nə baş verdi ki, sizin qrup dağıldı? Çünki ondan sonra da Embrazers'lar olub, mən gördüm, heç bir mənim yadımda qalmayıb. Çünki məncə belə bir qismət olmuşdu ki, siz 4 nəfər bir araya gəlmişdiniz və daha çox həm vizual olaraq görünüşdən siz daha cazibədar görünürdünüz. Yəni sizin hər birinizi götürüb filmə çəkmək olardı da, belə deyək, yəni personaj olaraq belə görünürsə, ondan sonrakı personajlar şəxsən mənim vizual olaraq baxanda mən onları filmə çəkməzdim və məncə o qədər də onlar tanınmış olmadılar. Yəni bu yenə də mənə elə gəlir. Yəni biz necə deyim, ilk olaraq biz başladıq, bunu qaldırdıq. Sonra gələn uşaqlar da yox, pis deyirdilər, oxuyurdular. Yəni onlar Yəni səs baxımından demirəm, mən sırf vizual olaraq o, yəni o hype ki var idi sizdə, o məncə yox idi. Bizdə daha yəni biraz Rusiya tərəfə, xaricə yönəlmişdi bizim. Amma bizdən sonra gələnlər, yəni sırf demək olar ki, milli. Daha çox milli. Məncə daha çox toylara yönəlik idi. Toylara, yəni ki, hə, biz necə deyim, yəni sən nəyisə brend eləyib, o ad soram sənə işdir. Yəni Namiq Qafarov da onu elədi ki, yəni artıq sima vacib deyil. Ad olsun deyə mən onu o toya aparacam, bu toya aparacam. Ancaq pula görə. Yaxşı, bəs sənin xatırladığından sırf qrupun dağılmağı nə ilə bağlı idi? Sırf qrupun dağılmağı, yəni yenə də hər şey gəlir maddiyyata. Yəni ki, biz dəfələrlə olub bizim qrupda dava qırğınlar. Yəni şeylə bağlı, maddiyyatı bölüşdürə bilməməklə bağlı idi yoxsa? Yox, maddiyyatdan əlavə bizdə misal üçün oxumağa görə falan o normal, ona biz normal baxırdıq ki, yəni onun üstündə dava eləmək olar, spor eləmək olar ki, sən burada bunu oxu, sən düzgün oxumadın falan. Misal üçün yaradıcı münaqişələr də belə deyək. Hə, belə deyək. Amma sonra yəni ki, sən başa düşəndə ki, sən artıq yəni bir balaca belə ulduz fasonsan. Hə. Sən başa düşən ki, sən avtobusda gedə bilmirsən, metroda gedə bilmirsən. Bunun üçün ən az taksi lazımdır. Hə, falan şeyi geyinə bilmirsən, yəni belə olmalısan. Yəni sən tək deyilsən, səndən başqa da 3 nəfər var. Sən gedib hardasın, nəsə eləyə bilmirsən, çünki yenə də tək deyilsən, səndən başqa 3 nəfər də var və bu brend var, ad var. Hər şey yəni maddiyyata bağlı oldu və bir moment elə gəldi, çıxdı ki, biz başa düşdük ki, Namiqlə
söhbətimiz düz gəlmir. Bu başqa yol seçib pula görə və belə bir Namiqlə belə bir qərara gəldik ki, onun yolu başqadır, bizim yolumuz başqadır. Yəni çox xırdalıqlara getmək istəmirəm. Yəni olan keçib də, yəni ki, heç kimi qınamıram. Yəni kim o vaxt necə özü üçün yol seçmişdi, nə fikirləşirdi, özü bilər. Sonra bizi xalq artistimiz Brilliant xanım Dadaşova götürdü. Biz Yəni bədii rəhbərliyi altına. Bəli, biz N hərfini pozduq. Olduq Brothers. Namiq də N Brothers başqa uşaqları yığdı. Yəni biz davam edə bilərdik. Prosta orada da belə oldu ki, bizim dördümüzün arasında da düzgün nəsə anlaşılmazlıqlar oldu. Biri solo oxumağa getdi, biri dedi mən də başqa qrup yaratmaq istəyirəm. Qaldıq Cəmil Dadaşovla ikimiz. Yəni sonra necə deyim, biz siz də davam eləmədiniz. Davam eləmədik. Yəni ki, necə deyim, Brilliant xanım bizə götürdü öhdəliyinə. Yəni biz də onun qabağında belə bir düzgün bir iş olmadı. Yəni istəmədik ki, davamını aparaq. Cəmillə ikimiz qaldıq. Sonra tam dağıldıq. Mən bizim qrupda o vaxt Azad Vəliyev də var idi. Yəni bizim qrupun aranjmançısı, kompozitoru da olub. İndi də Azad Vəliyev yəni gözəl aranjmançıdır, kompozitordur və böyük layihələrdə işləyir. Kimlərlə işləyir indi? Yəni o filmlər də işləyib, reklamlar da işləyib. İndi misal üçün bax Formula 1-in işləyib misal üçün. Səs tərtibatını işləyir orada. Hə, Səudi Ərəbistanda işləyir. Böyük layihələr götürür artıq. Yəni başa düşdüm. Hə, yəni Azad Vəliyevlə biz təzədən bir araya gəldik və mən qrupda deyildim, o da qrupda deyildi. Bir səs yazma studiyası açdıq. O vaxt o da brend idi ki, tanış müğənniləri çağırır. Adı nə idi o səs yazma? Heç yadıma gəlmir. Və bu neçənci idi? Bu artıq 2004-cü il idi. Bir studiya açdıq. Sonra elə oldu ki, mən biraz burada darıxdım. Yəni ki, studiyada gəlir yox idi. Mən artıq, necə deyim, çölə çıxa bilmirsən, hamı soruşur, niyə dağıldınız, nə oldu, bu Embrazer'da oxuyub falan. Avtobusa minə bilmirsən, metroya minə bilmirsən, piyada gəzmək. Taksiyə pulu yoxdur. Və qərara gəldim ki, çıxım gedim Azərbaycandan. Mən çıxdım, getdim Sankt-Peterburg şəhərinə. Oradan 2 gündən sonra getdim Moskvaya, Fabrika Zvezd kastinga getdim. Alla Pugaçova, Max Fadeyev. Yəni mən bilirdim keçməyəcəm o kastingi. Sadəcə məqsəd idi ki, gedim o onun kadr arxasında olsa görüm də, bunun təcrübəni yaşayım. Hə, yəni gedim onları yaxından belə görüm. Böyük bir növbə Ostankinoya kimi o növbəni keçim. Keçdim, sonra qayıtdım təzədən Sankt-Peterburqa. Müxtəlif işlərlə məşğul oldum. Qruzçik oldum. Səhər 8-dən axşam 7-yə kimi qruzçik işləyirdim. Axşam 7-dən 11-ə kimi restoranda müğənnilik edirdim. Yəni solo. Dəhşət. Sonra çatdırmırdım. Yəni ki, yorulurdum hər gün axşam bu işdən. Neçə yaşın var idi onda? Onda artıq mənim 24-25 belə. Sonra seçdim, dedim yox, müğənnilik eləmişəm. Mənlikdir bu. Yəni ki, mən özüm üçün seçdim ki, nə vaxtsa iş görsəm za kulisami. Kadr arxasında olursun. Kadr arxasında olum. Yəni mən bu şan şöhrəti gördüm, istəmirəm. Pərdə arxası daha yaxşı. Yəni keçdim, oldum qruzçik, qruzçikdən keçdim, oldum biraz da yüksək. Sonra sklad verdilər mənə. Sonra Sankt-Peterburgda necə deyim, elə bir ki, Razində olan məhəllə uşaqlarımın qohumları orada idi. Onlar məni götürdülər yanına. Bir dəqiqə, sən yük daşıyan və restoranda ifaçı bu Peterburgda idi? Bəli, Sankt-Peterburgda. Okey. Orada hansısa bizim Azərbaycan restoranında oxuyurdun, yoxsa Rus? Azərbaycan restoranında var idi. Azərbaycan dilində oxuyurdun, yoxsa Rus dilində? Türk mahnıları misal üçün, Rus mahnıları. Yəni fonoqramada qoyursan, minusovkanın üstündən oxuyursan. Yəni o da mənim misal üçün 15-20 dəqiqəlik, yəni 4 dənə mahnı oxuyurdum. Yəni ki, partladırdım Vostochny mahnılar falan. Şərq mahnıları. Rəqs orada da var idi, qatırdın. Əlbəttə, yəni mən rəqslə götürürdüm.
Yaxşı rəqs edirdi. Hə, yəni amma orada da necə deyim, belə bir moment gəldi ki, vətənə qayıtmaq lazımdır. O işlərin hamısını atdım. Orada hətta gül dükanında da işləmişəm. Böyük bir, yəni ki, mən florist da olmuşam. Orada Sankt-Peterburqda sağ olsun uşaqlar mənə köməklik elədilər. Onlarla işlədim, mənə bütün işi öyrətdilər falan. Yəni qalıb işləsəydim normal bir dəqiqə Biznesmen idin. Amma döndüm, qərara gəldim ki, qayıdım vətənə və evlənim. Evlənmək üçün də yəni yenə də işləməyə pul lazımdır, amma mən gəlmişəm, Embrazos'da oxumuşam, üstündən 3-4 il keçib cəmaət eləməyi yaddan çıxartmayıb. Düşdüm, dostum var, xəyal sinif yoldaşım, o 28-də vağzalda disk dükanı vardı. Gəldim o yanında işləməyə. Pirat diskləridir. O vaxtı Pirаты Kaspiyskого morya deyirdilər bizə. Ancaq pirat disklər falan. Sonra onu biraz yekəltdik, böyütdük dükanı. Sonra Razin'də bir dənə özümə dükan açdım. Sonra elə dövr gəldi ki, MP3 falan, film, yəni gedib almağa ehtiyac yoxdur internetdən. Yəni bizim bazarımız tam öldü deyə keçdim, oldum kondisioner ustası. Dostlar, mən xüsusilə bunu əgər yeniyetmələr izləyirsə, bu çox ideal bir yanaşmadır. Yəni mənə görə o dəhşət falan deyirəm, mənə görə bu çox superdir. Müxtəlif işlərdə işləmək həm insanı inkişaf elətdirir, həm daha çox insan tanıyırsan. Həm də bu bir axtarışdır da. Həm axtarışdır, həm bəzən axtarış deyil, sadəcə pul qazanmaq üçün hansı bir variant olur, başqa variant olmur. Sən də onu da edirsən. Yaxşı, kondisioner ustası kimi neçə müddət işlədin? Ustası kimi başladım işləməyə. Hardasa 2008-dən 2010 ya 11-ə kimi belə başladım işləməyə. Hətta mən orada işləyəndə həmişə qorxurdum ondan ki, məndə yəni belə bir kompleks yaranmışdı bu Embrazos'a görə ki, falan kəs tanıyırlar, falan, o suallar məni çox şey elirdi. Bir gün oturmuşduq, mənə uşaqlar dedi ki, orada işləyənlər ki, bəs Faiq Ağayevin kondisionerini biz düzəldirik, xəbərim var. Dedim, mən lap yaxşı, dedim, ora vızıv olsa mən getməyəcəm. Belə oldu ki, nəsə oldu. Getdik. Sən gedəsi oldun. Mən gedəsi oldum. Bir usta ilə gəldik. Faiq Ağayev qapını açır. Baxır mənə belə üzüm tanış gəlir. Bilir, sən burada nə edirsən? Bəlkə fikirləşdik ki, halsa bir o vaxt verilişlər var idi. Xəbərsiz gedirdi, çəkirdi. Dedim, mənə də yəni belədir vəziyyət. Bu biznesi qurmuşuq. Atmışam, keçmişəm kondisioner ustasını. O kondisioner ustası kimi də normal işləmişəm, yəni quraşdırıcı yox, yəni usta. Kondisioner xarab olurdu, gəlib düzəldirdik. Orada da normal bir səviyyəyə gəldik, çatdıq. Sonra kondisioner ustası çoxaldı. Ondan sonra Azad Vəliyev təzədən məni gördü, dedi ki, bəs kinoda boom operator kimi kömək lazımdır mənə. Və 2011 idi desən. İlk Cavanlıq serialı. Orada başladım boom operator kimi mən, Orxan Ağalarov, Promete orada aktyor kimi idi. Amma o da bizim üstümüzdə idi, yəni o da səslə bağlı. Nəsə orada başladım işləməyə. Səs operatoru kimi. Sonra oradan yavaş-yavaş işləyə keçdim Sinyalyans production var. Əliağa müəllimin, yəni çox gözəl production olub vaxtı ikən. Yəni demək olar ki, Azərbaycanda nümunəvi və Azərbaycanda bir balaca bir məktəb kimi Sinyalyansı qeyd edə bilərəm o vaxt. Yəni çox adam oradan keçibsə, nəsə götürə bilibsə, yəni çünki Sinyalyans həmişə işlədiyi layihələr xaricilərlə olub, həmişə xaricdən operator, rejissor gətirdi və sən onu öyrənirdin. Orada başladım. İndi Sinyalans davam edir, var? İndi Sinyalans var, işləyir, amma o vaxtki kimi deyil. Yəni Sinyalansın o vaxtki vaxtında, yəni Azərbaycanda elə bir production yox idi və elə böyük bir proyektlər, layihələr götürüb eləsin. Amma yəni Sinyalansda mən bəzi şeyləri özüm üçün açdım, öyrəndim. Yəni o mənada yox ki, kimsə oturub mənə nəsə öyrədirdi. Yox, mən prosesdə görürdüm və başa düşürdüm ki, bu mənə lazımdırsa, mən misal üçün Fox Builder kimi başlamaq istəyirdim.
Sonra elə oldu ki, bir filmə məni dedilər ki, sən gedib Fox Builder işləyəcəksən orada, Dərvişin qeydlərində. Mən də bir həftə idi öyrənirdim, fırladırdım Fox'u. Dedim, yox, mən getməyəcəm, çünki qorxuram, bu böyük bir məsuliyyətdir, istəmirəm. Nəsə dedilər, hə, qorxaqsan, lazımdır. Rəşad Səmədov, indiki Azərbaycanın nömrə 1 Fox Builder-lərdən biri, o getdi. Mən qaldım, yenə oturdum ki, hə, mən neyniyim? Mən də freelansda idim. Mənə təklif gəldi ki, bəs işıqçı olmaq istəyirsən? Dedim, niyə maraqlıdır. Mən həmişə, misal üçün, gəlib səsçi kimi işləyəndə heç vaxt işığa fikir vermirdim ki. Bir dənə problem olurdu ki, həmişə kölgə düşür. Misal üçün, mən deyirdim ki, bu işıq, niyə bu qədər işıq qoyursunuz? Qoyun işləyək. Bir dənə taxtamız var, ondan. Sonra işığa gələndə mən başa düşdüm ki, əvvəl mənim üçün işıq belə idi ki, hamı bunu bura qoyum. Yaxşıdır abi, hə, yaxşıdır, hə. Vəsə, dan qoydum, getdim, oturdum. Ştativləri tərpədirdin. Hə, yəni ki, mən elə bildim ki, işıq budur. Sonra xaricilər gələndə bəs soruşurdular ki, gaffer var sizdə. Mən dedim, gaffer nədir? Hə, dedi, yəni işıq üzrə mütəxəssis, işıq şefi, hə, işıq rəssamı, yəni belə bir adam. Dedim, deyə biz idi, hə. Deyir, yox, siz işıqçısınız. Neysə, mən o söz tutdu biraz ki, bizdə yoxdur. Amma bəlkə bizdə var idi kimsə, amma belə adları çəkilən yox idi. Sonra... yəni, gaffer sözü dəbdə deyildi də onda. Sonra elə oldu ki, bir operatorla işlədim. Shane Herbold. Haraldı o? Amerikan operatordur. Deməli, səhv eləmirəmsə, Terminator 3-ü çəkib və çoxlu filmləri var idi. Bu gələndən sonra bunu gördüm. Sonra bunun dərsliklərini tapdım. Bir dəqiqə, o Azərbaycana gəlmişdi. Bəli. Nə, hansı klip çəkilişi? Sinyalyansın bir proyekti var idi. Yəni reklam yadıma gəlmir. Hə, Azərbaycan haqqında nəsə. Hə, yəni onun bir dərsliklərini gördüm. YouTube-da var. Если что, yəni öyrənmək istəsəniz, operator, işıqçın, yəni çox film akademiyasında bir necə deyim, yaradıcılardan biridir. Onun... Hansı film akademiyasından söhbət gedir? Ya özünün film akademiyası var, yoxsa necə? Hə, operatorski film akademiya, yəni onun çox gözəl dərslikləri vardı işıq haqqında. Yəni işıq burdan niyə olmalıdır? Nə olmalıdır? Hansı parçalar, yumşaldıcı, nə bilim, hər şey. Yəni və mən başladım bunu hər gün oxumağa, öyrənməyə falan, baxmağa. Kitablar da misal üçün internetdən yükləyib oxuyurdum hansısa, yəni işıq haqqında falan. Yəni mənə çox maraqlı gəldi ki, işıq doğrudan da, yəni mən səsdə işləyirdim, deyirdim ki, səs, amma səs o qədər də mən sonra başa düşdüm ki, bu çoxlu istedad tələb edir. Bir şey yadıma gəlir ki, mən ilk dəfə işıqçı kimi setə gələndə işləməyə hamıdan tez gəldik. Bir KAMAZ maşın belə deyim. Açdıq. Bir KAMAZ avadanlıq. Avadanlıq, hə. 3 nəfərə onu boşaltdıq. Yəni ki, əziyyətlə. Hələ heç kim gəlməyib, biz setdəyik. Onu qurduq, bunu elədik. Dedim ki, ayda hayfdır idi. Mən səsçi kimi işləyirdim. Bir dənə ən 1 kiloluq dəmirim var idi. Sonra set bitəndən sonra səsçiyə belə baxdım ki, səsçi bumun atıb belə çiyninə rahat gedir. Yəni bunun işi bitdi, vəsə. Tamam. Amma mən çöndüm, baxdım ki, mən nə qədər dəmir-dümür yığmalıyam, nə qədər kabel yığmalıyam, nə qədər işıq, yəni ki, yəni özümə dedim ki, sənə lazım idi. Bundan sonra dedim, yox, yəni bu daha maraqlıdır, çətindirsə. Amma işıqçını belə deyim də, Azərbaycanda əvvəl çox qiymətləndirmirdilər. Yəni bəlkə o vaxtlar Sovet vaxtında Azərbaycan filmlərində işıq rəssamı. Sonra bir moment gəldi, yəni işıqçıya fəhlə kimi baxırdılar ki, götürürdü qoyur. Hə, falan kəs. Yəni amma yəni işıq rəssamı anlayışı yox idi də. İşıq rəssamı anlayışı bəlkə teatrda var idi ki, yəni teatrda işıq rəssamı biraz başqa cürdür. Yəni ki, mənə elə gəlir ki, teatrda daha çətindir. Mən onu fikirləşirəm. Yəni kinoda
biraz başqa cürdür. İndi mən yox idi Yaradıcılıq deyirəm. tərəfdən. O mənada demirəm ki, bu olmuyor. Bəlkə də bizdə mən düşünürəm ki, ənənələrin ötürülməsində problem var. Tutaq ki, rəssamlarda məncə bu cür olmayıb. Bəstəkarlar da ötürə bilib. Yəni Sovetdə olan, Sovet dövründə bizdə olan. Rejissurada məncə bu problem yaşanıb. Bəlkə də həmin dövründə olub rəssamlar, amma bəlkə yerli mütəxəssislər olmayıb ya olub, onlar ölkə xaricinə gediblər, ötürə bilməyiblər bəlkə bu ənənəni. Yəni o mənada deyirəm. Bizdə o hamısı qalıbmışdı bu Azərbaycan filmin, Cəfər Cabbarlının Azərbaycan filminin indi olduğumuz yerdə. Burada qalmışdı. Yəni burada işıqçılar var idi. Amma buradan ətrafda, misal üçün productionları başlayanda yaranmağa, özəl sektora. Özəl sektorda, yəni işıqçı var idi. Amma necə deyim? Misal üçün lazım olduğu dəyəri görmürdü. Bizdə yenə deyirəm ki, işıqçını əvvəl başqa cür baxırdılar ki, belə də, yəni avadanlıqdır, asta ol, sən fəhləsən filan. Sonra başladılar ki, hə, sən buna cavab deyirsən falan. Sonra başa düşdülər ki, hə, işıqçını tək bura yox, mitinqlara da dəvət eləmək lazımdır. Yəni qafferi oturub danışsın. İşıqçını obyektovkaya da aparmaq lazımdır ki, əvvəlcədən göstərmək ki, bax biz burada çəkəcəyik, maşın burada duracaq falan. Yəni bunun hamısını biz başladıq eləməyə ki, yəni qaffer mədəniyyəti nədir, işıqçı, best boy zamanla formalaşdı. Yəni bunun hamısını Azərbaycan filminə ki, xaricilər gələndə, yəni bilsinlər ki, bizdə də var. Hə, başa düşdüm. Siz də xaricilərlə işləyə-işləyə gördünüz ki, bu nə cürdür? Başladınız, gördünüz ki, bu əhəmiyyətlidir, bu cür olmalıdır. Burada da çalışdınız ki, onu tətbiq edəsiniz. Yəni o hər yerdə elədir. Yəni bu mədəniyyət, işıqçı, qaffer və sairə K-grip deyilən belə bir işçilər var. Bunların hamısını yavaş-yavaş başladıq yeritməyə, yəni ki, belə bir temalar var. Yəni bura 3 nəfər işıqçı yox, 5 nəfər lazımdır. Biri kabel daşıyacaq, biri generatora baxacaq, biri nə bilim filan şey eləyəcək, o bu. Və nəticədə sən istədiyin keyfiyyətdə bir vizual görüntü əldə edəcəksən. Və o əlbəttə ki, yəni əgər necə deyim, hərə öz işi ilə məşğul olsa, yəni bu bir ismarıc deyil, yəni o mənada ki, yəni sən əgər bilirsən ki, bu kinoindustriyada, kino sənayesində 40 nəfər işləməlidirsə, sən heç olmasa 35 eləməlisən bunu. Amma sən bilirsən ki, 35 də yox, gətirib 17 nəfər, 15 nəfər adam işlədirsə və onun hərəsi 3 iş görürsə, əlbəttə ki, sən çəkəcəksən. Yəni bizdə belə bir tema var ki, sənə o pulu verməyəcəmsə, yəni sən baha gəlirsənsə, mən onsuz bu filmi çəkəcəm. Yəni sənsiz də, onsuz da, bunsuz da kimisə götürüb çəkəcəm. Ortaya nəsə gətirəcəm. Yəni amma yəni bizi ilə çəkib orada belə demirəm tam super olacaq idi, amma ən azından sən professionallıq tərəfindən biləcəydin ki, bu iş necə olur. Sən həmişə belə işləyəcəksənsə, yəni bir gün böyük layihə olanda, əlbə düşəndə sən yenə də professionallara müraciət edəcəksən. Çünki sən küçədən onu gətirib 2 günlük işlədib, sonra o adam gedir öz işi ilə yenə məşğul olur deyə. Məsəl üçün mən demirəm küçədən gələn işləməməlidir. Götürüb onu öyrədib assistenti götürə bilərsən ki, yəni əgər marağı var, amma sən kimisə 2-3 günlük götürürsən, gətirirsən ki, hə, ucuz buna pul verim. Hə, demək istəyirəm ki, bu indi Azərbaycanda kinoindustriya normal səviyyədədir. Yəni təşkilatı baxımından deyirsən də, yəni təşkilatı baxımından, texnika baxımından productionlar çoxdur. Yəni Azərbaycanda gəlib, yəni mən xaricilər üçün demək istəyirəm ki, rahat gəlib film çəkə bilərlər. Yəni artıq belə bir çəkirlər, neçə ildir artıq. Hə, hətta çəkirlər də. Yox, əvvəl biraz əziyyət çəkirdilər. Nəyə görə? Yəni ki, bizdə olan texnika onlara qane etmirdi. Həmişə yenə xaricdən texnika gətirirdik falan. Misal üçün 2015-ci ildə Sreda Production, Aleksandr Tsikala Rusiyada gəlmişdi. Onların burada bir proyekti vardı. Azərbaycanla birgə Kilimanjaro. Pavel Priluchny çəkildi. Baxmışam ona. Bizim yerli aktyorlar da orada çəkilib. Bəli. Bəhram Bağırzadə çəkilib. Parniz Bakun uşaqları
Cabir və Tahir qardaşlar da deyəsən çəkilib. Aha. Hər ikisi çəkilib. Çəkilmişlər. Hə, yəni demək istəyirəm ki, onlar gələndə özləri ilə o qədər texnika gətirmişdi ki, yəni mən o vaxt Baku Mediada işləyirdim, Baku Media mərkəzində. Baku Media mərkəzinin lazımı qədər texnikası var idi. Amma onlar yenə də özləri ilə gətirmişdilər. Onlar yenə də kifayət eləmirdi o. Hə, əlbəttə, yəni ki 2 dənə böyük işıq maşınımız var idi, yəni 2 tır. tır yox, yəni tırın yarısı boyda, yəni böyük işıq maşını var idi. Yəni ki biz o həmən yəni o yəni indi onlar gəlsələr çəkməyə ehtiyac olmazdı artıq yox, gətirsinlər. ehtiyac olmaz, yəni olur da misal üçün hansısa operator ayrı-ayrılıqda nəsə istəyir özəl operatorun olaraq. kaprizi olur ki, mən bu linzanı istəyirəm, sırf falan belə. Yəni hə, amma belə demək olar ki indi şükür Allah hər şey var Azərbaycanda. Yəni bundan sonra da olacaq. Mən istəyirəm bilsən nə edirsən. Sən məncə sayısız hesabsız layihələrdə işləmisən. Çünki hara baxırdımsa sonra görürdüm mən bir ara. Bütün bu layihələr içində beynəlxalq layihələr də olub da. Səncə ən belə o belə deyim də CV-də göstərilə biləcək, sırf qlobal baxımından göstərilə biləcək hansı layihədir ki, bu yəni dünya səviyyəsində bir layihə olub, sən də orada yer almısan. Klipdir, filmdir ya reklamdır. Film ola bilsin deyə bilərəm. Tam bizim Azərbaycan filmlərindən Mərmər Soyuğu misal üçün bu bir neçə festivala getdi. Belə qlobal deyəndə ki, qlobal proyektlərdən misal üçün Hugo Boss'un reklam olmasın deyə Hugo Boss'un Azərbaycanda Hugo Boss'da kifayət qədər reklam olub. Azərbaycanda çəkdiyi bir reklam Ridley Scott'un production'ı idi burada. Yəni çox böyük bir komanda idi. Fransızlar, ingilislər, Azərbaycan, Ukrayna, Gürcüstan da, hətta Gürcüstan da. Yəni ki bizə o qədər avadanlıq lazım idi ki Gürcüstandan zakaz elədik. Azərbaycanda nə qədər avadanlıq vardı yığdıq. Plus Gürcüstandan da zakaz elədik, gəldi. Plus onlar özləri də nəsə gətirmişdi, Ukraynalıları da gətirmişdi. Yəni ki bir neçə milyonluq büdcələr oldu. Hugo Boss'un reklamı, oradakı aktyor da 50 оттенков серого. Bozun əlli çalar. Yadımda da bir ara yadıma gəldi. Bir neçə il əvvəl oldu da o reklamın çəkilişi. 2015-16-da. Aha. Hətta 15-16 idi. Mənə elə gəlir ki, sanki 3-4 il əvvəl oldu. Yox, hə bax, onu Heydər Əliyev mərkəzində o böyük bir proyekt idi. Orada mən hətta Macarıstandan bir qafirlə tanış oldum. O mənə hətta dəvət elədi ki, gəl bəs Macarıstanda işlə, çünki sən yaxşı qafirsən, bizə lazımdır. Dedim. Yəni orada bir neçə qafir vardı onda. Bəli, bir neçə qafir, yəni ki, Macarıstanlı qafir idi. Ona lokal qafir lazımdı, yəni ki, Azərbaycan qafiri. Ukraynadan da qafir gəlmişdi, Gürcüstandan da gəlmişdi. Yəni necə deyim, misal üçün mən avadanlıq zakaz eləyir, sifariş eləyirdiksə, onun üstündə həm işıqçısı, həm qafiri hamısını bir yerdə. Demək istəyirəm, təklif gəldi mənə, mən getmədim Macarıstana. Dedim, yox, dedim, Macarıstan yaxındır ki, buradan bura. Hə, yəni necə deyim, belə istəmirdim. Dedim ki, elə Azərbaycanda sonra üstündən neçə il keçdi, hardasa bir 3 il ya 4 il bundan qabaq. Mənə Macarıstandan bir zəng gəldi ki, bəs Disney Plus-un burada proyekti var, bizə qafir lazımdır. Mən dedim, yəqin kimsə mənlə məzələnir. Reklam idi? Yox, film idi. Film. Disney Plus-un film. Dedim, bəs Macarıstanda qafir yoxdur. Dedilər, yox, bizim qafir bu layihəni başlayıb işləməyə artıq Hollywooddan bir təklif gəlib getməlidir. Dedim, mənə necə çıxmısınız da? Mən hara? Dedi ki, sizi bəs bizə filan qafir. Referans edib. Attila deyə Macarıstanlı qafir. O mənə elə bir ki, nömrəmi vermişdi bunlara ki, yəni qafir istəyirsiniz. Bax, bir nəfər mən tanıyıram. Elə oldu ki, orada gedə bilmədim. Viza. Bunlar dedilər ki, birisi gün dur, gəl. Onlar Macarıstanda çəkirdilər onu artıq. Bəli. Macarıstan, yəni film sahəsində çox qabağa gedib. Yəni orada böyük bir lokasiyaları var. Hollywood orada çox gəlib filmlər çəkir. Onların bildiyim qədərilə böyük bir pavilyonları var ki, Hollywood sən dediyin kimi tez istifadə edir ondan, qiymətlər sərf edir onlara. Yəni qiymətlər sərf edir deyəndə demək istəyirəm ki, Azərbaycan ölkə olaraq bizdə
film üçün hər şey var. Yəni 100%. hər bir lokasiya var, hər bir şey, yəni bütün Avropadan da çox ucuzdur. Düz. Dağ, Sadəcə meşə, dəniz, səhra, nə bilim. yəni hər cür. ondan da əlavə də, yəni çox nə istəyirsən var. Yəni Sovet vaxtından qalma yerlər də var. Yəni nəsə tikmək falan hər şey var. Yəni sadəcə bura gətirmək lazımdır. Düzgün təbliğat aparılmalıdır ki, yəni Gəlsinlər də. bəli. Təbliğat da nədir? Yəni sən nəsə İndi proqram beynəlxalq- qəbul edilib də, yeni proqramlar yeni proqram imzalanıb ki, qəbul edilib. onlar xərclədiyi pulun neçə faizini geri Yəni alırlar. bu proqram əslində çox gözəldir. Yəni ki, bunu istəyirlər ki, xaricdən gəlsin, həm xarici bura yatırım eləsin, həm ona elə bir cashback kimi nəsə qaytarırlar. Plus bizim Heyətdə işləsin, heyətlər işləsin, təcrübə öyrənsin, təcrübə yığsın. Yəni var artıq bizdə çox heyətlər, biz Hindistanlılarla o qədər, yəni Bollywoodla o qədər proyektlərimiz olub. Məsəl üçün mənim o dediyim Hugo Boss, məsəl üçün Gürcüstanda mən işlədiyim Sevda Liza müğənni var, dünya məşhur. Hə, onun klipin sən göstərmişdin. İki klipin onun işləmişik orada, məsəl üçün. Sonra belə işlədiyim Mila Jovovich, onunla işləmişəm. Onun nə işləmişsən? Yeniyetməliyimizin 5-ci element qəhrəmanı. Hə, yəni o mən demək istəyirəm ki, bir ulduz kimi mən, amma belə proyektlər o qədər çox olub ki, yəni mən hamısının heç yadımda qalmırdı. Yəni ki, elə olurdu ki, oyanırdım, səhər başqa proyekt falan, yəni yadda qalmırdı. Çox olub proyektlər, yəni həm Sinyalyansda işləyən dövrdə, həm Baku Mediada işləyəndə, həm freelansda işləyəndə mən çox olub ki, yəni böyük proyektlər olub, beynəlxalq dərəcəli. Yaxşı, sən qafer kimi işləyəndə nə olanda və ya nə olmayanda getmirsən o layihəyə. Sən təklif gəlir, bilirsən ki, pul da alacaqsan, amma müəyyən şərtlər var ki, onlar ödənməyəndə ya nəsə olanda sən deyirsən ki, yox, mənə o pul lazım deyil, mən getmirəm ora. Yəni yenə də əgər proyekt baxımından misal üçün sən bilirsən ki, bu normal proyektdir, maddi tərəfdən hər şey okeydir, yəni amma sən bilirsən ki, misal üçün operator nə isə bilmir, sən onun hansısa yükünü özünə götürürsən. Misal üçün elə momentlər olub ki, hə mən demişəm ki, yox, mən istəmirəm, çünki bu operator heç nə bilmir, o yükü mən götürəcəm özümə və ona görə də siz mənə pul ödəmirsiniz. Hə, ya gərək əlavə pul ödəsinlər ki, sən o yükü götürəsən. Yəni mən o yükü götürəm. Çox xırdalıqlar var, onları bəzi ölkələrdə cürbəcür kompensasiya edirlər. Yox, cürbəcür yanaşırlar ki, sən bunu eləməlisən, yoxsa eləməməlisən. Bizdə misal üçün falan şey var ki, dedilər ki, sən qafersən, deməli işığı bilməlisən, qurmalısan. Yəni işığı bilməlisən, o heç. Amma qurmalısan. Sən deyirsən ki, biz operator var da, bunu operator qurur. Operator sanki belə deyir də, öz tapşırığını verir, nə cür işıq istəyirsə onu icra edirsən. Qafer misal üçün mənim üçün, mən bildiyim qədər, mən gördüyüm təcrübədən, yəni mənim üçün qafer nədir? Yəni ki, işıq üzrə rəssam. Bu insan nəyə? Bu insan idarə etməni bacarmalıdır. Bu insan məsuliyyətli olmalıdır. Bu insan işığı bilməlidir. Bu insan kameranı bilməlidir, linzanı bilməlidir. Bu insan prodüser heyətinin işini bilməlidir. Bu insan yəni ki, çox şeylər var ki, sən bunların hamısını bilməlisən. Plus setdə olaraq sən operatorun demək olar ki, sağ əli olmalısan ki, sən operatoru bəzi yükdən azad eləyəsən, yüngülləşdirəsən onu. Çünki operatorun nə bilim rəssamla işi var, operatorla işi var, rejissorla işi var. İlk növbədə rejissorla işi var. Yəni ki, ondan əlavə, yəni rejissorla olan o heç. Yəni demək istəyirəm ki, xırda. Və sən hər dəfə gəlib soruşanda ki, ya bunu necə qoyaq, bunu belə eləyək. Əgər operator sənə bir zadaça verirsə, tapşırıq veribsə, sən onunla verirsə ki, mən bax burada bunu, sən hər şeyi hazırlayırsan vaxtında, yəni ki, çünki vaxt prodüserlərə işləyir, sən bilirsən ki, sən bunu gecələsin, tez eləsin. Büdcədən gedirdi. Hə, yəni bunun hamısını edəndən sonra operator görür ki, hər şey hazırdır, yəni bu istədiyi bir şey sənə başa salıbsa, amma bir var ki, operator gəlir, deyir ki, hə, neyniyək, necə quraq? Sən başda, mən bir dənə, yəni, operator var ki, misal üçün, işığı bilir, tam gəlir, bilir nə istəyir, hətta deyir hara, amma operator avadanlıqları tanımır.
Çünki həm avadanlıqlar dəyişilir tez-tez, ya da ki bilmir də ki bu avadanlığın gücü nə qədərdir, bunu qoymaq olarmı ora yoxsa yox. Avadanlıqdan da başqa yəni ki onun aksesuarları var, parça var falan var. Onda bayaq dediyinə gəlir də, pre-productionda, ön hazırlıqda və lokasiya seçimində də elə qafirlə bir yerdə olsalar, məncə o problemlər yaşanmaz sonra. Bax, fərz eləyək ki, pre-productionda siz operatorla işlədiniz, o dedi nə istəyirik, yerlərə getdiniz, lokasiyalara baxdınız, siz planlaya bilərsiniz də, rəssam da sizlə, rejissor da sizləndir ki, orada nə işıq istifadə edəcəksiniz, nə cür edəcəksiniz. Yəni o hazırlıq olsa mənə elə gəlir ki, ön hazırlıq artıq lokasiyada o problemlər yaşanmaz. O hazırlıq olmalıdır, o mütləqdir. Pre-production olmalıdır. Yəni PPM olmalıdır, mitinqlər olmalıdır. Bunlar hamısı. Yəni qabaq mən bunlara belə baxırdım ki, nə lazımdır da, bu boş vaxtda gəldi. Amma sonra başa düşdüm ki, yox, bunlar hamısı vacib bir şeydir. Yəni böyük layihələrdə. Çünki kommunikasiya olmasa, yəni amma yenə də deyirəm ki, sən əgər bunlar hamısı varsa, okeydir. Amma sənin operatorun əgər bilmirsən nə istəyir və tanımır, yəni operator qutarıb super operatordur, bilir falan, amma bundan başqa da bu bəzi şeyləri bilməlidir. Amma ola bilsin ki, bilməsin. Bunun üçün qafir var. Yəni bu elə bir moment ki, müxtəlif ölkələrdə, Rusiyada başqa cürdür, Türkiyədə başqa cürdür, İngiltərədə başqa cürdür, Amerikada tam başqa cürdür. Yəni kim özünə necə götürürsə, misal üçün mən gəlirəm, tanış operatordur, deyirəm, heç nədən narahat olma falan. Bütün raskadrovka var, hər şeyə baxırıq, bilirik, mən deyirəm, burada bilirəm nə olacaq. Yəni ki, mən istəyirəm ki, bu rahat olsun. Rahat olsun və bilsin ki, misal üçün bu işıq komandası superdir. Hər şey dəqiq işləyəcək burada saat kimi. Yəni ki, vaxtındadır. İşıq da, yəni buna lazım deyil. Demək ki, mən burada bunu istəyirəm, onu istəyirəm. Yenə də yəni ki, o demək deyir ki, işığı qafir qurur. Yəni bu operatorun istədiyi bir beyində olan bir temanı sən qurursan. Amma operator var ki, heç bilmir, nə onu bilir, nə bunu bilir. Misal üçün dokumentalist. Bu adam örgəşib küçədə sənədli film çəkir yanəsə, yəni işığa çox yanaşmır. Yanaşmır. Sənə yük olur, başlayırsan bunun bəzi işlərini də görməyə, onu da eləməyə ki, hansı işığı seçək, neyniyək falan eləyək. Yəni qafir o demək deyir ki, hər şeyi, qafir alternativ fikirlər verə bilər ki, misal üçün bunu yox, prodüser üçün ki, burada 2 dənə maşın qoymayaq, bu çox baha olacaq. 2 dənə nə bilim böyük stativ götürək ya falan eləyək. Yəni bu yanaşma ilə. Mən istəyirəm ki, biraz indi sənin prodüser kimi fəaliyyətinə də keçək. Çünki yanılmıramsa ilk dəfədir ki, sən prodüser kimi çıxış elədin və bu ilk dəfə bölmə serialında baş verdi, düzdür? Yoxsa bundan öncə var idi? Serial olaraq bölmədə başladım prodüser kimi. Yəni icraçı prodüser kimi yox, yəni so-prodüser kimi belə deyək. Co-prodüser. Həm prodüser. Line prodüser. Fətli prodüser. Yəni bunların hamısının, yəni kreativ prodüser da deyildim. Yəni o da başqa bir şeydir. Yəni co-prodüser nədir? Onu bizi izləyib dinləyənlər üçün. Co-prodüser icraçı prodüserin demək olar ki, sağ əli, belə deyək. Hansısa böyük bir prodüserin köməkçisi. Məsəl üçün bizdə yəni co-prodüser kimi üzr istəyirəm, sən serialın yaranmasına bir büdcə olaraq qatqıda bulunursan, yoxsa işin icrasında icraçı prodüser onu edir. Yəni çünki bizdə biraz fərq var. Bizlə xaricdəki icraçı, bizdə icraçı prodüser daha çox setin təşkilatı işləri ilə məşğuldur kimi bilinir. Xətti prodüserdir, line prodüserdir. O dediyin setdəki bütün işləri, yəni təşkilat falan ona line prodüser deyirlər. Xətti prodüser. İcraçı, yəni bizdə icraçı nə iş görür? İcraçı prodüser. İcraçı prodüser pul tapır, gətirir. Nə bilim falan edir. Bir də var kreativ prodüser. O insan ki, halbuki oturur ssenaristlə ki, bunu ssenaridə bu tutacaq, bunu yaz, bunu yığışdır, buna pul çox tələb olunacaq və sonra film çıxandan sonra onu promotion eləmək üçün. Yaxşı, bəs icraçı prodüserin onda baş prodüserin arasındakı fərq nədir? Yəni icraçı prodüser baş prodüserdir. Deməli pulu tapıb gətirən adam. Okey, nə cür oldu ki, sən bu işə qol qoymaq istədin? İstədin ki, bir seriala da... Serial yox, mən reklamlarda da prodüserlik edirdim artıq. Yəni bu təcrübə var idi serialdan öncə. Yəni serialdan öncə
Yəni necə deyim, sən bu kino industriyada işləyərkən, yəni mən çox şeyi öyrənirsən. Öyrənirsən, o istədin, istəmədin öyrənirsən, elə Prosesdə baş verir. Hə. Bir də var ki, başqa bir şeyi özün də öyrənirsən, baxırsan bu necə olur. Yəni marağın yaranır. O Rusun bir sözü var. Плох тот солдат, который не хочет стать генералом. General olmaq istəməyən soldat, əsgər, pis əsgərdir də. Hə, pis əsgər o əsgərdir ki, general olmaq istəmir. Hə, yəni necə deyim, həm vaxt gedir, yaş baxımından. Həm Azərbaycanda artıq işıqçılar, qafirlər yetişir. Çoxdur, yaxşı uşaqlar var, komandalar var artıq. Bunlar hamısına yəni yer vermək lazımdır. Necə deyim, mən demirəm ki, mən belə böyük bir yer tuturdum, amma yəni kimisə yetişdirdin falan elədin. İndi sabah deyəcəklər ki, hə falan kəsi niyə çağıraq da, Samsoru çağıraq misal üçün. Amma biləcəklər ki, hə Samsor artıq işləmir. Hə, onda bunu çağıraq, falan kəsi çağıraq. Yəni bu uşaqlar hamısı böyüyüb, yetişib. Mən istəyirəm ki, daha da çox, yəni Azərbaycanda Gaffir kimi, yəni K-Grip, operatorun texniklər, fokus pillərlər, yəni bunlar çoxalsın. Texniki qrup İnkişaf eləsin və sayı artsın. İnkişaf eləsin və sayı artsın. Çünki elə bir gün gələcək ki, ona tələbat olacaq. Tələbat olacaq. Yəni ki, bizdə indi belə bir tendensiya var ki, iş olmur. Bu kino industriyada bizdə Azərbaycanda yəni dekabr, yanvar, fevral ac aylardır. Sonra elə olur ki, apreldə demək olar ki, martda başlayanda bütün proyektlər birdən eyni vaxtda başlayır. Yəni eyni vaxtda başlayır deyə sən fikirləşirsən ki, bunu işləyim, gedim obrusuna, yox, hamısı paralel başlayır. Yəni adam tanıyıram ki, burada işləyib, bura axıra kimi bitirməyib, burada adam qoyub qaçır obrusuna. Yəni ki, hər yerdə çatdırsın deyə. Çünki ona da söz verib, buna da söz verib. Adam az olduğundan bu problem yaşanır. Hə, bu problem yaşanır. Amma kino da yəni azdır. Çoxalsa yəni eyni vaxtda sən 10 film istehsal edə bilərsən. Hə, eləyə bilərsən. Yəni bu rahat. Yaxşı, niyə məhz bölmə üçün sən icraçı prodüser kimi çıxış etmək qərarına gəldin? Nəyi bəyəndin orada və yaxud da dedin ki, yoxlayaq bunu? Yəni prodüserə necə gəldim? Yəni bunu hamısını biləndən sonra mən fikirləşdim ki, mən gedib təhsil ala bilərəm operator kimi. Yəni işığı bilirəm artıq, operatorları da falan hamısını tanıyıram. Mənim təcrübəm vardı orada. Mənim təcrübəm var, amma istəmədim. Yəni də demək istəyirəm ki, bu fiziki işin bir yəni mən fiziki işdən qorxmuram, söhbət ondan getmir. Amma yenə də yaş gedir, sən özünü sevməlisən və özünə baxmalısan və vaxtında hardansa çıxmalısan ki, kiməsə yol verməlisən. Fikirləşdim ki, yəni mən əgər idarə etməni bacarıramsa falan, yəni mən line producer kimi başlaya bilərəm. Yəni mən tanıyıram productionlar, hamını tanıyırsan, hamı da səni tanıyır. Locationlar, nə bilim, hər şey, yəni bunların hamısını yığıb bir film üçün, bir reklam üçün bir komanda yığıb təşkilatı dəstək görə bilərik. Fikirləşdim ki, yoxlayım özümü. Yoxladım, bir reklam, 2 reklam, nə bilim, klip falan, o bu. Amma filmə, seriala risk eləmirdim. Çünki gün sayı çox deyə. Orada biraz başqa cürdür, çox. Məsuliyyəti daha artıq. Məsuliyyətdən də başqa, hə, yəni sən bilirsən ki, bu reklamdır ya falandır, 4 gündə orada bir gün force major nəsə olsa, sən bunu o bir günə atıb yəni necəsə həmən günü, hə, amma burada davamlılıq var. Serialda elə bir şeydir ki, yəni sən bunu bu günləri bu evdə çəkinsəsə, bu ev yandısa, sabah sən bunun davamını yenidən çəkməlisən. Hə, hardasa çəkməlisən, ya bu bütün səhnələri təzədən çəkməlisən. Yəni belə bir force majorlara görə mən fikirləşirdim ki, işi gərək möhkəm tutasan və Emil Quliyevlə də mən neçə ildir artıq işləyirəm. Sən Emillə bütün seriallarda işləmisən? Bəli, Emilin 6 serialının 6-sında da işləmisən. 6 serialı, 2 filmi. Yəni film yeni il haqqında adını unutmuşam, amma bildim hansını deyirsən. Bir odur, qısa metrajlı film. Sonuncu pərdə. İlk olaraq Sonuncu pərdə Emillə işlədik, Orxan Abbasovla.
Hətta məndə indi belə bir tema yaranmışdı axır illər ki, yəni mən sən bayaq sual verdin ki, hansı proyektə getmərsən, yəni orada nə olsa. Belə bir momentə gəlib çatırdı ki, yəni hətta soruşurdum ki, operatorun bürcü nədir? Yəni o qədər ki, bəzi operatorlar var ki, çox. Mən bayaqki suala deyəsən cavab vermədim. Sən soruşdun ki? Yəni dedim ki, nə oldu ki, seriala sən də sən dedin ki, hansı göstəricilər olsa və yaxud da olmasa getməzsən. Olur, elə momentlər olur ki, bir vaxt çox şey edirdim ki, qız bürclü operatorlarla işləmək çətindir. Orxan Abbasov qız bürcüdür. Orxan Abbasov qız bürcüdür. Orxan Abbasov salamlayırıq səni. Demək olar ki, bir var ki, qız bürcündə operator olasan, nəysə bilməyib nəsə eləyəsən, o laf. Amma Orxan Abbasov, yəni ki, şükürlər olsun, çox mükəmməl bilir və bəzi şeyləri sən deyirsən ki, okey də, yəni bu bilir. Tamam. Üstümə gəlmə. Başa düşdüm. Yaxşı, bu bölməyə ki, sən xəttə prodüserlik elədin. Nəticədən razı qaldın? Nəticədən nəyi deyirsən? Yəni, serialın nəticəsinə yoxsa öz işim? Yox, həm öz işindən, amma mənə əsas maraqlıdır ki, serial nəticə olaraq əldə olunan məhsuldan razı qaldın. Serial, yəni əlbəttə ki. Çünki vizual cəhətdən mən Emdə də demişdim ki, audiovizual bir məhsul olaraq bundan öncəki seriallardan hamısından daha professionaldır. Əlbəttə, yəni ki, biz hər il nəsə yenilik eləmək istəyirik. Yəni amma demirəm ki, belə super yenilik eləyirik. Yəni bir stildə gedirik. Emil Quliyevin stilində. Amma yavaş-yavaş artır. Amma bunu Emillə danışmışıq ki, biz nə vaxtsa yeni bir stilə keçmək lazımdır. Çünki artıq demək olar ki, hamı... Siz bu üslubu otuzdura bildiniz. Azərbaycan serial bazarında belə deyək və indi yeni bir üslub olmalıdır, yeni bir... Əlbəttə ki, olmalıdır. Yəni, yenə də deyirəm, yenə də bu, necə deyim, yol vermək söhbəti. Kimsə örgəndi, bildi. Yəni, indi şükür Allaha hamı çəkir, gözəl də çəkirlər. Seriallarımız var ki, yəni superdə otur bax ki, həm rəng, həm operator tərəfdən, həm səs, hər şey tərəfdən, yəni mən demirəm ki, sırf Emil Quliyev kimi çəkiblər. Yəni Emil Quliyev müəyyən bir estetika var da. Müəyyən bir estetika var. İndi yəni demək istəyirəm ki, bu da çox çəkməyəcək. Bu indi cəmaət baxır, məsəl üçün serial film kimidir, yəni. Film estetikasında serial. Film estetikasında serial. Aha. Okey, superdir. Amma sonra bundan da bezəcəklər ki, yəni biz indi Gollivooda ya Rusiya mı deyim, Bollywood mu deyim, bunlara hələm çatmamışıq, yəni. Amma bizdə olanın yeni versiyasını gətirmişik də. Yəni nəsə eləyirik. İnkişaf var. Bundan sonra lap daha da tez gedəcək. Yəni gənclər çoxdur, tez öyrənir, tez götürürlər. Yəni sən razı qaldın əsas onun? Mən razı qaldım. Əlbəttə ki, yəni belə bir janrda polislər haqqında serial olmamışdı. Var idi, yəni seriallar, amma sırf belə kartinka ilə, belə ssenari ilə olmamışdı. Yəni çox superdi. Yəni davam eləməyi düşünürsən, yenə də yeni bir serial və ya da filmə, xəttə prodüser kimi çıxış eləməyi? Əlbəttə. Sonra əlbəttə ki, mən istərdim icraçı prodüserluq. Yəni ki, bunun üçün filmlər üçün büdcə tapmaq, danışmaq, bunların hamısını... Yəni, Qaferi ümumiyyətlə dayandırmısan, yoxsa... Qaferi, necə deyim? Arada ola bilər layihələr? Yox, arada nə mənada? Yəni, böyük bir layihə olanda, misal üçün, əgər məni doğrudan-doğruda ehtiyac bilirlərsə və mənim indiki işimlə vaxtım düz gəlirsə, gedə bilərəm. Amma əgər olmasa... Samsoru işıq rəssamı kimi hələ tam itirməmişik. Şükür Allah. Kimsə bu momentdə dedi ki, şükür Allah. Yaxşı ki tam getməyib. Yox, kimsə dedi ki, ayda, nəfs oldu. Belə, Samsor, bizim vaxtımız sona yaxınlaşır. Mən sənə təşəkkür etmək istəyirəm vaxt ayırdığına görə, gəldiyinə görə. Və ümid edirəm ki, bu sektorda olan və bu sektora marağı olan, bu sahəyə marağı olan şəxslər
bugünkü söhbətimizdən nələrsə öyrəndi və sənin tövsiyə elədiyin şəxsləri də axtarıb onlardan nəsə öyrənə bilərlər. Mən çox bəyəndim ki, sən dedin vaxtında bir çəkilib gənclərə yer vermək lazımdır. Bəzi Azərbaycan rejissorları xüsusilə düşünürəm ki, və təkcə rejissorlar da yox, müxtəlif sahələrdə işləyən şəxslər də bu yanaşmanı tətbiq etməlidirlər. Sonda nəsə əlavə etmək istəyirsənsə, buyur. Çox sağ ol ki, dəvət elədin. Əslində mən özümü burada görmürdüm. Yəni mən rejissor deyiləm, operator deyiləm. Yəni Qafir texniki bir tərəf daşıyan adamdır. Prodüserdəki elə prodüser kimi adım belə Hələ oturuşmayıb. Oturuşmayıb. Yəni utanıram da özümə arada prodüser demək. Müğənni kimi də yəni belə bomba müğənni olmamışam, amma sadəcə qrupda olmuşam. Çox sağ ol ki, dəvət eləmisən və mən yəni indiki industriya, kino industriyada işləyərkən, yəni mən inanıram ki, Azərbaycan filmi inkişaf eləyəcək, Azərbaycan filmləri yəni dünyada tanınacaq. Sadəcə biraz dözüm, biraz birlik çox böyük bir gücdür. Yəni kinoda olan birlik. Bunlar olsa hər şey super olacaq. İnşallah. Dostlar, siz də həmişəki kimi xatırladıram sizə, Patreondan və Ko-Fi-Aldan bizə iyanələr edə bilərsiniz. Mən həm də qeyd etmək istəyirəm ki, bizim layihəyə sponsor kimi də qoşulmaq istəyənlər olsa bizə yaza bilər. Bütün əlaqə vasitələri videonun altında var. Bizə Ko-Fi-Al Patreonundan iyanələr etməkdən əlavə sosial media hesablarımızı da izləyə bilərsiniz. Bugünkü danışdıqlarımızla bağlı fikirlərinizi şərhdə qeyd edə bilərsiniz və sonda həmişəki kimi çalışın sağlam və xoşbəxt olasınız. Bu çox vacibdir. Hələlik.